Dostlar, videonu izləməmişdən əvvəl kanala abunə olun. Musiqiçi, əməkdar artist Fuad İbrahimovun 29 il əvvəl Cıdır düzündə çəkdirdiyi fotosu sosial şəbəkələrdə izləyicilərin marağına səbəb olub. Sənətçi Şuşanın işğalı zamanı doğulduğu şəhəri tərk edərkən Cıdır düzündə lentə alınmış foto ilə eyni yerdə şəkil çəkdirib. 1992-ci ilin yanvar ayında 9 yaşım var idi. Hadisələr çox gərgin idi. Bir çox ailələr kimi bizi də helikopterlə Cıdır düzündən evakuasiya etdilər. O günləri heç vaxt unutmayacağım. Həmin gündən hamımız olduq məcburi köçkün. Nə duyğular yaşadığımı söz ilə ifadə etmək mümkün deyil. Fuad İbrahimov bildirib. Qeyd edək ki, əməkdar artist Heydər Əliyev Fondunun təşkilatçılığı ilə keçirilən Xarı Bülbül Musiqi Festivalında iştirak etmək üçün Şuşaya gedib. Fotonun müəllifi fotoqraf Vüqar İbadovdur.